Qarabağda faydalı qazıntı yatağlarının qanunsuz istismarının dayandırılması tələbi ilə Laçın-Xankəndi yolunun Şuşa ərazisindən keçən hissəsində etiraz aksiyası 107 gündür davam edir. Ekofəallar və QHT nümayəndələrinin keçirdiyi aksiyadan son məlumatları Şuşadan bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Bir daha salam Elnur, buyur eşidirik səni. Salam Kazım, bir daha hər vaxtınız xeyirli olsun. Bəli. Artıq 107-ci günün bir hissəsi geridə qalıb, amma Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsinə etiraz aksiyaları davam edir. Geridə qalan xəbər saatımızda qeyd etdiyimiz kimi bu gün də ötən günlərdən fərqlənmədi. Yenə iştirakçılar yolun hər iki istiqamətində ərazilərimizə törədilən yaşıl terrorun dayandırılması üçün şüarlar səsləndirib tələblər irəli sürürlər və təəssüflər olsun ki, bu tələblər hələ də ödənməmiş qalır. Yazın bildirim ki, bu saata qədər artıq 20 avtomobilin aksiyanın keçirildiyi ərazidən hərəkətini qeydə almışıq. Onlardan 8-i beynəlxalq Qızılxaç, 12-si isə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülhməramlı kontingentinə məxsus avtomobil oldu. Amma indi daha böyük bir karvan Xankəndinin Laçına hərəkət etmək üzrə ərazidə toplanır. Hazırda ilə operatorumuz İlşad Heydarov həmin avtomobil karvanını sizə təqdim edir və görürsünüz ki, avtomobillərin demək olar ki, hamısı təminat, təchizat avtomobillərdir və ötən gün bu avtomobillər Laçının Xankəndinə humanitar yükləri daşıyan avtomobillərdir ki, və bugün yenidən Xankəndindən Laçın istiqamətinə hərəkət edirlər və bildirim ki, elə hər gün olduğu kimi humanitar keçidlər üçün yol açıq saxlanılır və gün ərzində bu cür kərvanların biz keçidini qeydə alırıq. Yəni, tam 107 gündür ki, bu yoldan humanitar keçid açıq olsa da artıq bu yoldan qanunsuz yüklərin daşınması elə aksiya iştirakçılarının sayəsində dayandırılıb və demək olar ki, yol təyinatı üzrə istifadə olunur 107 gündür ki, 107 gündür ki, Azərbaycanın suveren ərazilərində olan təbii sərvət talanaraq bu yoldan daşınmır və Azərbaycanın Qarabağ bölgəsinə silahlar, sursatlar, minalar, hərbi təyinatlı belə deyək ki, vasitələr daşınmır. Düzdür, buna cəhd oldu. Elə mart ayının 5-də hamımız xatırlayırıq. Məsələ, indi həmin yolu buradan artıq duman çəkilib görmək mümkündür. Demək, Xəlfəli Turşu yolundan alternativ yol kimi, yəni bu yola paralel olan yoldan istifadə etmək istədilər və onun da qarşısı Azərbaycan ordusunun qətiyyətli addımı ilə qarşısı alındı. Düzdür, orada qanlı insident baş verdi və artıq bir neçə gün öncə artıq Azərbaycan ordusunun uğurlu əməliyyatı ilə həmin yolda ordumuzun nəzarətindədir. Artıq yalnız Laçın-Xankəndi yolu belə deyək, humanitar məqsədlər üçün istifadə olunur. Kazım, hələ ki mənim çatdıracaqlarım bunlardan ibarət idi. Qarşıdakı xəbər saatlarında əlavə məlumatları çalışacaq sizinlə və Azərbaycan televiziyasının tamaşaçıları ilə bölüşək. Çox sağ ol Elnur, ətraflı məlumata görə.